1918 yılında Nuru Paşa'nın komandanlığıyla Qafqaz İslam Ordusu'nun Ermeni-Rus işgalçılarına karşı apardığı döyüşlerde şehit olan ve Abşeron rayonunun Dicah kasabasındaki kabirsanlıkta dəfn edilen naməlum Türk əskerlerinin şərəfinə abidə uzaldılıb. Abşeron rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədova, Türkiyənin Azərbaycandakı səfirliyinin əməkdaşları ve ziyalılar abidənin açılışında iştirak ediblər. Əvvəlcə tədbir iştirakçıları naməlum Türk əskeri məzarlığını ziyaret edib, şəhidlərin xatirəsini ehtiramla anıblar. Mərasimdə çıxış edən İradə Gülməmmədova, Cengiz Günəş və rayon ictimaiyyətinin nümayəndələri Qafqaz İslam Ordusunun 1918-ci ildə ermənilərə qarşı zəfər yürüşündən, azadlıq missiyasından söhbət açıblar. Qeyd edilib ki, 1918-ci ildə ermənilər Bakı şəhəri ilə yanaşı Azərbaycanın regionlarında, o cümlədən Abşeron rayonunun kənd və qəsəbələrində də qırğınlar törədərək günahsız insanları vəhşiliklə qətlə yetiriblər. Nurupaşanın rəhbərliyi etdiyi Qafqaz İslam Ordusunun əsgərləri köməyə gələrək erməni birləşmələrini darmadağın ediblər. Sovyet dönemi zamanında diğer ahalisi şehitlerimize sahip çıkıyorlar. Bugün bu anıtın açılmış olması öncelikle hem Türkiye-Azerbaycan kardeşliği için çok önemli, hem de aynı zamanda 31 Mart Dünya Azerbaycanlıları Soykırım Günü'nde açılmış olması bu bakımdan da ayrı bir önem taşıyor. Abşeron rayonunun Dicah kasabasında Ermenilerle dövüşte yerli sakinlerle beraber 9 Türk askeri de kahramanlıkla şehit olup, onlar Dicah kasabasındaki qədim mezarlıkta dəfn edilibler. Mən Türk evladıyam, dərin ağlım, zəkam var, nə vaxtadan çiğnimizdə gecədəki yağlar. Ne kadar ki hakimlik var, məhkumluq var, mən varam. Zülmə qarşı isyankaram, əzilsən də susmaram. Bildirilib ki, Abşeron rayon icra hakimiyyətinin dəstəyi ilə 150 kvadrat metr ərazidə yaradılan abidə müasir üslubda qurulub, şəhidlik kompleksinin ərazisi genişləndirilib, ətrafda abadlıq işləri görülüb. Elvin Qudrətov, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.